Günə davam olaraq vətən müharibəsi qəhrəmanlarını tanıtmaqda davam edirik. Vətən üçün çıxdığı haqq savaşında torpağa qarışıb mavi səmalara yüksələn qəhrəman oğullarımızdan biri də Zaqatalalı Orxan Cumayevdir. Müharibənin ilk günü yaralananı, buna rəğmən döyüşə davam edən inadkarlığı qətiyyəti ilə zəfər dastanımıza imza atan şəhidimizin ömür yoluna birgə nəzər salaq. Zaqatalanın igid oğlu, vətən yolunda canını fəda edən Orxan Cumayev. Həqiqi hərbi xidməti başa vurduqdan sonra uşaqlıq arzusunu reallaşdıraraq, müddətdən artıq hərbi qulluqçu kimi milli orduda xidmətə başlayan Orxan yaxşı başa düşürdü ki, onu qarşıda çox böyük imtihan gözləyir. İşğal altında olan torpaqlarımızı hiyləgər düşməndən təmizləmək. Dedim, amma mən hərbidə qalmaq istəyirəm. Elə oldu, özü hərbidə qaldı. Hərbidə qaldı, il yarımda işlədi, işləyəndən sonra da bu bizim müharibə başladı. Müharibə başlayan ilk günündən ancaq heç bizə bildirmədi, həmişə də bizə təsəlli verirdi ki, anan məndən narahat olmayın, hər şey yaxşıdır, yaxşı olacaq. Zaqatala şəhəri İşxali Qurbanov adına 3 saylı tam orta məktəbi bitirən Orxanın müəllimləri onu idmana həvəsi olan və hərbi hazırlığa xüsusi üstünlük verən nümunəvi şagird kimi xarakterizə edirlər. Vətənə olan bağlılığı, döyüşlərdə göstərdiyi şücaəti ilə örnək olan Orxanın adı təhsil aldığı sinifə verilib. Orxan çox sakit, təbiətli, vətənpərvər, qayğıkeş bir uşaq idi. O öz vətənpərvərliyi ilə, öz sakitliyi ilə, mehribanlığı ilə digər şagirdlərdən fərqlənirdi. Həmişə ailəsinə qayğı ilə yanaşmağı sevirdi. Biz onu elə uşaq kimi tanıyırdıq. O çox vətənpərvər olduğu oradan hiss olunurdu ki, elə balaca vaxtından həmişə deyirdi ki, mən əskərə gedəcəm və qayıtmayacağım. Mən orada hərbiçi kimi işləyəcəm, qalacağım orada. Vətən müharibəsinin elə ilk günündən ön cəbhədə düşmənlə savaşan Orxan başından yaralanır. Elə döyüş bölgəsindəcə ilkin tibbi yardım göstərildikdən sonra öz istəyi ilə xidmətə davam edir. Lakin günün sonunda aldığı yaranın təsirindən eşitmə və görməsində problem yaşayan Orxanı təkidlə hərbi hospitala göndərirlər. Bir müddət müalicə aldıqdan sonra yenidən öz istəyi ilə döyüşə qayıdır. İndi daha şücaətlə, qisas hissi ilə vuruşan Orxan bir sıra yüksəkliklərin və kəndlərin azad edilməsində əsil fədakarlıq göstərir, düşmənə qanud durur. Ağdərə istiqamətində gedən qızğın döyüşlərdə isə qəhrəmancasına şəhid olur. Orada sonra qalxmalı idi, oranın müharibəsini təmin etməli idi. Orxan dedi, mən də gedəcəm. Çox komandir heyəti, digər yoldaşlar dedi ki, sən ilk bir dəfə yalanıbsan da ehtiyac yoxdur. Dedi ki, orada mən xeyr ora qalxmalıyam. Yəni, bir dəfə yaralanmaqla heç olmur, axıra kimi döyüşmək lazımdır. Orxan yenə qalxdı, getdi Mirovda silsiləsini, oranın mühafizəsini təmin edirdik. Orada bir yerdə döyüş növbəsini aparırdıq. Həm öz keçmiş uşaqlıq xatirələrindən danışırdı. Yaxşı yoldaş idi Orxan. Özü işləyib, zoruna komandir yox deyəndə də gedibdi. Allah təala onu ora kimi ömür veribdi. Yüksəldi, gözəl zirveyə çıxdı. Axır söz oldu ki, bacıma yaxşı baxarsan. Mənlə bir yaran olmayın. Artıq onlar kəşfiyyata. Mənlə danışdığı kimi komandiri də həmən sözü deyib. Alt onlar 18 nəfər hərbi uşaqlar. 3-4 erməni postunu keçərək gediblər kəşfiyyata. Murovun ən yüksək zirvələrindən olan 34 deyilər, 3400 metr hündürlüyündə olan zirvəyə. Orada bir neçə gün qalıb, 6 uşaq, 6-6 aralı olublardı onlar. Nəsə 29-cu gün orta minamiyot düşüb, 6 gözəl bağlarımız 6-sı da şəhid olublar. Rahilə ananın tək təsəllisi oğlunun uğrunda canından keçdiyi vətən torpaqlarının düşmən tapdağından azad edilməsidir. Orxanın döyüş yoldaşlarını isə şəhid balasını çiyinlərində o çətin mövqeydən gətirdikləri üçün bir ömür boyu minnətdar olduğunu bildirir. Qoy bizim torpaqlarımız daha bir daha düşmana torpağı əlində qalmasın, daha olmasın şəhid.
ömürlük torpaqlarımız bizdə olsun ki, bir də şəhid adı eşitməyək. Allah bütün hərbiçilərin canını sağ eləsin. O ömrünün 21-ci baharında bir evin tək oğlu kimi çıxdığı evə bir elin övladı kimi qayıtdı. Özü də əsil qəhrəman kimi. Üç rəngli bayrağa bükülü, şəhidlər ölməz, vətən bölünməz şüarının əks sədalar altında.